Salam əziz izləyicilər. Bu kamin oda davamlı kərpiclərlə işlənmiş bir kamindir. Bu oda davamlı kərpiclər çox dözümlü, həqiqətən çox yaxşı bir kərpiclərdir ki, bu od kamində istifadə olunan kərpicdir. Bu bəzi kərpiclərlə bunları səhv salmayın. Bu kərpiclər tam oda davamlı kərpiclərdir. Çox səliqəli kərpicdir. Yaxşı kərpicdir. Bunu bizə göndərən Sumqayıtdan qardaşımız göndərib. Çox həqiqətən qəşəng kərpicdir. İçi tam dolu, təmiz, səliqəli kərpiclərdir. Yonmaya da yaxşıdır. Gördüyünüz kimi bunlar bütün hamısı yonma işlərdir. Hamısı əl işidir bu. Hamısı bunların əl işidir bunlar. Buyurun, baxa bilərsiniz kalonlara. Hamısı bunlar əl işidir. Bunu sizə çəkib atdı Qubadan usta Elşən. Sağ olun. Ardı gələcək videoların izləməyi unutmayın.